Razılaşdırılmış o sənədlə bağlı verilən açıqlama əslində Azərbaycan tərəfində bununla bağlı narahatçılığı aradan götürən bir açıqlamaydı. Çünki sizin də qeyd elədiyiniz kimi burada xüsusilə Qazaq istiqamətində bugün əldə olunan razılaşma 91-ci il Almata razılaşmasının əsasında həyata keçirilsə də, amma bugünkü o qəbul olunan sənətə göstərilir ki, bundan sonraki delimitasiya və demokrasiya prosesləri Azərbaycanla Ermənistan arasında sülh müqaviləsində öz əksini tapan prinsiplər əsasında müəyyən olunacaq. Yəni, hələlik bu 4 kəndin Azərbaycan kəndi olmasını Ermənistan tərəfi qəbul edir və bugünkü vəziyyətə uyğun olaraq Almata prinsipləri əsas götürülür. Amma bundan sonraki Ermənistan-Azərbaycan münasibətlərini tənzimləyəcək əsas siyasi hüquqi sənəd irəliyən zamanlarda iki tərəfin də imzası ilə təsdiqini tapacaq və ölkənin çox güman ki, parlamenti tərəfindən də ratifikasiya olunacaqdır. Sülh sazişi olacaq ki, o sülh sazişi hansı yanaşmanı diktə edəcəksə, dövlətlərarası sərhədlərdə, delimitasiyada, demokrasiyada və digər prinsiplər, öhdəliklər məhz o sənəddə öz əksini tapacaq. Yəni, əsas baza sənəd həmən sülh sazişi olacaq, artıq 91-ci ilin sənədi deyil.